Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Ramella Allahverdiyevanın sədrliyi ilə Xural qəzetinin baş redaktoru Əvəz Zeynalı ilə bağlı növbəti proses keçirilib. Prosesdə zərər çəkmiş qismində iştirak edən Azərbaycan Nəşriyyatının direktoru Ağabəy Əsgərov Xural qəzetində onun barəsində dəfələrlə həqiqətə uyğun olmayan məqalələr yazıldığını və buna görə də Nərmanov məhkəməsinə müraciət etdiyini bildirib. Əsgərov məhkəmənin qəzetin ondan üzr istəməsi və onun xeyrinə 1000 manat təzminat ödəməsi barədə qərar çıxardığını, lakin bu qərarın icra olunmadığını deyib. Əvəz Zeynallı isə həmin dövrdə Ağabəy Əsgərov barədə yazılanlara təqzib verilən qəzetin nüsxəsini göstərib, cərmənin də ödənildiyini söyləyib. Prosesdə şahid qismində ifadə vermək üçün deputat Gülər Əhmədovanın çağırıldığını görən Əvəz Zeynallı şahidlərin dindirilmə ardıcılığı ilə bağlı razılaşmanın pozulduğunu və hazırlaşmadığını bəyan edib. Hakimin prosesi davam etdirməkdə israrlı olduğunu görən baş redaktor vəkil Elçin Sadıqovun prosesdə iştirakdan imtina etməsini istəyib. Vəkil prosesi tərk edib. Bu zaman Gülər Əhmədova və Əvəz Zeynallı arasında insident yaranıb. Deputat özü dəmir barmaqlılar arasında olan jurnalistə hücum edib, qardaşı teleaparıcı İlqar Mikayloğlu isə Zeynallının qardaşı ilə davadalaşa çıxıb. Fasilədən sonra ifadə verən Gülər Əhmədova Xural qəzetində onunla bağlı şok açıqlamaların olacağını bildirən anonslar getdiyindən Əvəz Zeynallı ilə görüşüb və onunla bağlı heç nə yazmamasının qarşılığında 10.000 manat ödəyəcəyinə söz verdiyini deyib. Vəkili Mənsum Bayramov Əvəz Zeynallının səhhətində problem olduğunu əsas gətirərək məhkəmənin təxirə salınması ilə bağlı vəsadət qaldırıb. Hakim vəsadəti təmin edib. Növbəti proses iyulun 11-i saat 11-də davam edəcək. Mən hesab edirəm ki, şahid kimi ifadə verən Gülər Əhmədovanın özünün tərəfindən gəlmişdi bu ki, statusundan istifadə edib məhkəməyə özünün daha çox belə vaxtının olmaması, çox zanit adamdır, məşğul adamdır, onun vaxtını çox almaq olmaz, millət vəkilidir. Bu tipli ifadələrlə yəqin ki, təsir edirdi ki, məhkəmə prosesində bir daha iştirak eləməsin, bir dəfə gəlsin məhkəməyə. Ancaq bugün müdafiə tərəfi olaraq Ağabəy Əsgərovun və vergi ilə əlaqədar olan işin müdafiəsinə biz hazırlaşmışdıq əvəzlə. Ona görə də bugün biz Gülər Əhmədovanın dindirilməsi ilə bağlı müdafiə çıxışına hazır deyildik, suallara hazır deyildik. Ona görə mübahisə xeyli davam elədi. Nəticədə artıq səhərdən davam edən gərginlik müdafiəçisi olduğum şəxsin hiss etdim ki, səhhətində problem yaradıb. Çox əsəb, gərgin keçən proses öz təsirini göstərmişdi. Ona görə məhkəmədən xahiş elədik. Məhkəmə də gələn 3-cü günə qədər, ayın 11-inə qədər məhkəmə prosesini təxirə saldı. Xatırladaq ki, Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı YAP Siyasi Şurasının üzvü deputat Gülər Əhmədovanın şikayəti əsasında həbs edilib. Baş redaktora Cinayət Məcəlləsinin 311.3.3, külli miqdarda rüşvət alma və 311.3.4-cü hədəf qorxu tətbiq olunmaqla rüşvət alma maddələri ilə cinayət işi başlanıb və 2011-ci il oktyabrın 28-də Nəsim rayon məhkəməsi Əvəz Zeynallı barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. 2012-ci il yanvar ayının 17-sində baş redaktorun həbsi 3 ay aprelin 12-sində isə 1 ay müddətinə uzadılıb.